MyShops şirkətinin yeni filialı müştərilərin ixtiyarına verilib. Yeni Ünvan Bül-bül prospekti 45 ada yerləşir. Mağazada Apple şirkətinin məhsulları, Xiaomi, Honor, Huawei, Samsung modellərinin satışı təşkil olunur. Bundan əlavə MyShops şirkətinin yeni filialında Apple notebooklarının, həmsinin Xiaomi'nin aksesuarlarının da satışı həyata keçirilir. Satış ödənişləri nəqd, kredit, köçürmə yolu ilə həyata keçirilir. Məhsulların Azərbaycanın istənilən bölgəsinə çatdırılması isə tamamilə pulsuzdur. Hətta bölgələrdən olan sifarişlərə xüsusi endirimlər də var. Məhsullar müştərilərə tam rəsmi zəmanətlə təqdim olunur. Müştərilər hər gün 10:00-dan 17:00-a dək mağazaya yaxınlaşaraq adsəklə məhsulları əldə edə bilərlər. Qeyd edək ki, bu MyShops şirkətinin artıq 3-cü mağazasıdır. Mağazalar Nizami küçəsi 166B, Azadlıq prospekti 32A və Bülbül prospekti 45 ada yerləşir. Daha ətraflı məlumat almaq istəyənlər MyShops ad saytına, həmçinin mağazanın rəsmi Facebook və Instagram səhifəsinə daxil olmalı və ya ekranda göstərilən nömrələrlə əlaqə saxlaya bilərlər. Məlumat üçün bildirək ki, MyShops Apple şirkətinin Azərbaycandakı avtorizə olunmuş dilləridir. Səbuhi Vaqifoğlu, Nizami Eyvazov, İnteras.